dəsipağlı, ey dey dəsipağlı, bağrı qanlı, başı qaralı, ayağı bağlı, nə dey başdan ayağa belə yanmaq, nə dey başdan ayağa belə yanmaq, dərmədəm oyan. Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Həyat yoldaşı Rüyal mərhum əməkdar artist Tünzali Əliyevanın heç yerdə olmayan videosunu yayımlayıb. Axşam Nöqtəz xəbər verir ki, görüntüdə Topuş bacı mahnı ifa edib. Həyat yoldaşı videoya bilmirəm nə zaman qovuşacaq, amma Allah şahiddir ki, həmin gün həyatımın ən gözəl günü olacaq. Həyatımın ən gözəl günü əvvəl Allaha, sonra ona qovuşmaq olacaq. İnsan dünyanı gəzib dolaşır, mərkəzini tapana qədər. Sən də mənim mərkəzimsən sözlərini yazıb. Qeyd edək ki, Tünzali Əliyeva uzun sürən xərçək xəstəliyindən sonra dünyasını dəyişib. Onun Zəhra adlı bir qız evladı var.